Balakən rayonu Müslüm Maqamayev küçəsində saçsıza çıxarılan evsizlərə təqdim edirəm. 80 kvadratdır. 5 sotu kupçadadır, faktiki 10 sot həyətiyan torpağı var. İki tərəfdən su xatı çəkilmişdir. Qazın ışınsa ağaçları qoyulmuşdur. Girəcəkdə mətbəx zal genişdir. İki dənə yataq otağı. Pəncərələri plastikdir, reşotkalıdır. Hamamı ayaqlı olsun. Mətbəx mebeli qalacaqdır. Təcilli satılır. Qiyməti 30.000 manatdan 25.000 manata təklif olunur. Yəni, əvvəl 30.000 manatı qoymuşsun, təcilli satdığı üçün 25.000 manata təklif olunur. Qiymətdə yenə cüzi endirim olacaqdır. Yəni, belə bir alçaq padvalda var. Yəni, səhəsinə keçmək mümkündür. Ev kubikdan tikilmişdir. Qeyd edirəm, sənətdə 5 sotdur. Faktiki 10 sot torpaq ərazisi var. Yəni 5 sotu istifadəsində gedir. Təcilli satılır.